Əlləri nə yaman soyuqdur gülüm. Əllərin nə yaman soyuqdur gülüm. Əllərin elə bil qar çiçəkdir. Ay aman, əlində dondu ki əlim. Əllərin əlimin buz əlcəyidir. Biz ki cənubluyuq, bu soyuq hardan? Gərək gülümüz də soyuq olmasın. Gözümüz dünyada ən qaynar bulaq, gərək əlimiz də soyuq olmasın. Oddan yoğrulmuşuq, atəşi yaxıb. Qəlbimiz duyğular tonqalı kimi, yalağın elə bil alov dilimi, əllərin bir taxta yonqar kimi. Əllərin nə yaman soyuqdur günüm. Əllərin nə yaman soyuqdur gülüm, niyə bu soyuğu indi duymuşam? Bir ömrün məhəbbət taleyini mən bu soyuq əllərə necə qıymışam? Ay üzü baharlı, əli qış sonam, giləyim gülməli gələcək sənə, qorxuram sevgidə soyumağın da, əlindən başlaya, əlindən səni. Əllərin nə yaman soyuqdur gülüm. Əllərin elə bir qar çiçəkdir. Ay aman, əlində dondu ki əlim. Əllərin əlimin buz əlcəkdir. Əllərin nə yaman soyuqdur gülüm. Əllərin nə yaman soyuqdur, gülüm. Dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm, əziz dostlar. Xanamımızın dəyərli izləyiciləri. Əziz dostlar, bəyəndiyiniz şiirləri like etməyi və YouTube-da İlqar Onuslu kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ-salamat, xoşça qalın.